Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. Zərdabda 9-cu sinif şagirdi bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Hadisə rayonun Dəkkəba kəndində qeydə alınıb. 2006-cı il təvəllüdlü Müzəffərli Selcan Elvin qızını ehtiyatsızlıqdan elektrik vuraraq öldürüb. Qeyd edək ki, Müzəffərli kənd orta məktəbinin 9-cu sinif şagirdi idi. Bakıda restoran kimi fəaliyyət göstərən tikilidə yanğın olub. Fövqəladə Hallar Nazirliyindən son xəbər aza verilən məlumata görə, paytaxtın Binəqədi rayonunda ümumi sahəsi 80 kvadrat metr olan restoran kimi fəaliyyət göstərən bir mərtəbəli tikilinin çöl divarına quraşdırılan bir ədəd elektrik sayğacı və kabel bir pum yanıb, yüksək temperaturdan lambrindən ibarət üzvü 1 kvadrat metr sahədə əriyib. İsmayıllıda yol qəzası olub. Son xəbər az xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Nazirliyin böhran vəziyyətlərində idarə etmə mərkəzinə İsmayıl rayonunun Namazgah kəndində Mercedes markalı minik avtomobilinin dərəyə aşması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan FHŞ-nin dövlət yanğından mühafizə xidmətinin müvafiq xilas etmə qüvvələri sıxlı vəziyyətdə qalan 2 nəfəri deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər.